Gece saat 2'den yuksuz kalmış TRG'der mal pazarında. Ama hiçbir şey de çıkmıyor. Ne pul verirler bize, ne bir şey verirler, ne iki malımızı doğruyorlar. Hiç bunu da gelip çıkmıyor. Bunda ne zararlı. Ətin qiymətində artımlar müşahidə olunur. Kilogramı 10 manata satılan dana əti artıq 11 manata satılır. Bakıya gətirilən ətin böyük bir qismi isə Ağcabədi rayonun bazarından gətirilir ki, burada da vəziyyət heç də yaxşı deyil. Satıcılar qeyd edir ki, artıq 3 həftədir ki, bazarda alıcılıq qabiliyyəti aşağı düşüb. Satıcıların bir qismi isə öz heyvanlarını antisanitariya vəziyyətinə görə bazarda satmır. Ümumiyyətlə nəsə alver edə bilmirsiniz yoxsa yox? Xeyr. Heyvan pula getmir, hər şeydə bahalaşıb olur. Heyvan ət də getmir. Bilmirəm nə var. Nə qədər müddət belə davam edir? Vallahi hələ ki elə bir hardasa olar da bir 3 həftə var. 3 həftə olar. Bəs indi nə satırsınız, nə edirsiniz? Vallahi elə gəlir elə bax burada alır elə də qaytarıb aparır. Ancaq elə yol pulu. Neçə satırsınız? Bunlar quzulardır. Neçə kilo olur bilmirəm necə nə idi. Məsələn misal olaraq. Elə məsəl 10 kiloluq heyvanı alır məsəl elə bil 110-a, 105-ə belə. Keçənlə nisbətən artıq yoxsa yox? Yox, xeyr, xeyr. Amma son dövrlər artıq məsələn alıcılıq vəsa aşağı düşür. Valla düşür, hə. İndi nə eləmə lazım bilmirəm. Gecə saat 2'dən yuxusuz qalmış səhərə qədər mal bazarında. Amma heç bir şey də çıxmır. Nə pul verirlər bizə, nə bir şey verirlər, nə iki malımızı doğruyurlar. Heç bunu da gəlib çıxır, bunu da nəzərə al. Bəs keçənlə müqayisədə gəliriniz aşağı düşüb yoxsa necə? Yox, indiki müqayisə eləsən, keçən illərimiz çox yaxşı idi. Malın qiyməti çox yaxşı idi, alıcı da çox idi. İndi alıcı qüvvəsi çox azdır. Sizə səbəbi nədir? Səbəbi budur ki, malları o tərəfdən bəri çox keçirdi, sərhədlərdən, indi azalıb. Ona görə malın qiyməti eşidirsən, qalxıb yuxarı almaq da olmur, satmaq da olmur. Pul da çox zəhirliyib. Rasiyada biraz bağlanıb, gediriz gəlçilər, rasiyadan pullar zadlar gətirir. Tökü bərdanalı mallardan zadlar alırdılar, indi yoxdur. Çox pis vəziyyət yaranıb.